Bugünkü gündə Babra İzra Hasabraba rayonunun İzra hakimiyyətinin qabağında deyən bugünlərim həmən o mağulubara mən Allah haqqı özümü yandırıb öldürəcəm. Bax imanla voy. Bax bugünlərim burada. Bu da İzra başçısının qarşısı. Yəni bura tut. Haqqı özümü yandırıb öldürəcəm. Başda deyir ki, neçə medalın var? Burada hanı 3 medal var burada işte. Sənin səndir. Məndə 8 dənədir. 5-inin vəsiqəsi burdadır. Cəfərov Elvin Zakirovlu Qubadlının azad olunmasına görə medalı. 1 bağ getdi. Cəfərov Elvin Zakirovlu Laçın azad olunmasına görə medalı. Laçın əmirsiz girən qardaşlardan oğlu biz. Füzulinin azad olunmasına görə medalı Cəfərov Elvin Zakirovlu. 3 Sonra qardaşım. Bu mənim fəxrimdir. O heç o indi deyəcəm. Cəfərov Elvin Zakirovlu Xocavəndin azad olunmasına görə medalı. 4 5-ci medal qardaş. Cəfərov Elvin Zakirovlu vətən uğrunda şəhidə verilən medal. İndi mənə tut üzümə bax. İndi mən yəqin ki görürsüz də sirimi, sifətimi. Yəni şükür indi yaxşıyam da azından çoxundan. Allahım şükür. Yəni çox can qoyduq, çox əzab, əziyyətlər çəkdik. Sadəcə başçının da qəbulunu da elədim. Biraz yaxınlaş bax. Buyur. Başçıya da elədim bunu bax. Başçının valla ən balacasının körpə balan. Onun əzizlərində. O belə vursun elə səhv çıxmaz. O balalar da bizim əzizlərimizdir. Ona görə can qoymuşuq. Yəni belə də biz qoymalı. Evimizi hiç girmək lazımdır. Niyə? Başçının qəbuluna çıxmaq olmur. Niyə? Əstağfurullah. Üzr istəyirəm xalqım. İmamdır, peyğəmbərdir. Niyə? Ocaqdır. Niyə çıxmaq olmur? Niyə? Axı səbəb nədir? Axı mən iki körpəmə. İki körpəmi. Yox, şərəfsizlər ona görə. Xəstəxanamı qoydum, getdim. Hətta mən getdim döyüşə, Laçına girəndə anama zəng edim, amma sütüyü mənə hala dilə. Gidib bilmirəm, səsin yavaş gəlir. Mən anam beyləqanda pambıq yirdi. Pambıq əkmişdim özüm, öz pambığımı uğurladılar. Mən billan nağaracam. Allah hamımızın canını sağ eləsin. Bağlarız nəfər gəlir, bağlarım elə gəlir. Xaiş edirəm, bax, indi çəkildi. Bugün nəsəsdə ayın? Bugün ayın 10-u, hansı aydın? İyul. İyulun 10-u. Qurbanlıqdır bugün. Bəli. Bugün qurbanlıq günü qurban gedirəm. Qaqa, başıva dönüm o ya şey ya TikTok-a qurban olum. Kasıblar, xahiş eləyirəm. Baluz nətər geyinim, mən deyilə geyinim. Həyatda hər tərəfli qollarımı sındırdılar. Son sözü. Dizimi ataram, başımı atanma, qoymaram heç vaxt heç kimin qabağına. Amma mə dünənlərim, yəni o dərinliyində sındırmağın yeri yox idi. Yaxşı. Nə bilmək, Allah hamımızın canı sağ eləsin.